Salam. Bugün sizinlə çox maraqlı bir mənbəni Azərbaycan Cinayət Prosessual Məcəlləsinin bəzi çıxarışları dərindən təhlil edəcək. Məqsədimiz, bilirsiniz, bu hüquqi sənədin əsas məntiqini, prinsiplərini anlamaqdır. Yəni, cinayətlərin araşdırılması ilə insan hüquqları arasında o həssas tarazlıq necə qurulur? Gəlin başlayaq. Bəli, salam. Bu məcəllə əslində cinayət ədalət mühakiməsinin, necə deyim, təməl daşıdır. Çalışacağıq ki, əsas anlayışlara, iştirakçılara, onların hüquq və vəzifələrinə, bir də icraatın öz mərhələlərinə aydınlıq gətirək. Çox yaxşı. Elə isə gəlin ilk olaraq bəzi terminləri aydınlaşdıraq. Məsələn, cinayət mühakimə icraatı deyəndə nə nəzərdə tutulur? Bir də bu məhkəmə instansiyaları var. Birinci, apellyasiya, kassasiya. Bunların fərqi nədir qısaca? Deməli, cinayət mühakimə icraatı ən sadə dildə desək, bir cinayətin ortaya çıxmasından tutmuş, araşdırılması, məhkəmədə baxılması və yekun qərarının verilməsinə qədər ki, bütün prosesdir. İnstansiyalara gəlincə, onları pillələr kimi düşünə bilərsiniz. Birinci instansiya işə ilk baxan məhkəmədir. Apellyasiya, o qüvvəyə minməmiş qərarlara yenidən baxır, yəni işin özünə. Kassasiya isə daha çox apellyasiyanın qanunları düzgün tətbiq edib etmədiyini yoxlayır. Bütün bu yazışmalar, qərarlar isə prosessual sənədlər adlanır. Aydındır. Deməli, bir növ nəzarət mexanizmləridir. Bəs bu bütün proses hansı fundamental prinsiplərə söykənir? Məsələn, məcəllədə mülkiyyət hüququnun təminatı var. Tərəflərin çəkişməsi prinsipi var. Bunlar praktikada nə ifadə edir? Baxın, bunlar çox vacibdir. Mülkiyyət hüququnun toxunulmazlığı o deməkdir ki, heç kimin əmlakına qanunsuz müdaxilə edilə bilməz. Yalnız çox ciddi qanuni əsaslarla. Çəkişmə prinsipi isə əslində məhkəmə prosesinin ədalətliliyinin qarantıdır. Yəni, itham tərəfi ilə müdafiə tərəfi tam bərabər hüquqlara malikdir. Yəni, hər kəs öz mövqeyini sərbəst müdafiə edə bilir. Tamamilə. Öz dəlillərini təqdim edir, qarşı tərəfin dəlillərinə etiraz edir və maraqlısı oldu ki, heç bir sübutun, bilirsiniz, əvvəlcədən müəyyən edilmiş üstün qüvvəsi yoxdur. Həmçinin bir əmələ görə təkrar məhkumluq olmaz. Bu da çox önəmli bir təminatdır. Bəli, bu əsas hüquqlardandır. Bəs prosesin iştirakçıları, yəni bu oyunçular kimlərdir? Xüsusilə də şübhəli və təqsirləndirilən şəxslərin hüquqları barədə nə deyə bilərik? O çəkişmə prinsipi üçün onların hansı hüquqları var? İştirakçılar kifayət qədərdir. Dövlət ittihamçısı, yəni prokuror, sonra şübhəli şəxs, təqsirləndirilən şəxs, onların vəkili, müdafiəçi, zərər çəkmiş şəxs, şahidlər və s. Şübhəli və təqsirləndirilən şəxsin hüquqları isə, dediyiniz kimi, çox həssas məsələdir. Onların müdafiəçiyə hüququ var, hətta lazım gələrsə dövlət hesabına. Sonra tərcüməçiyə hüququ var, əgər dili bilmirsə, bu da pulsuzdur. Ən əsası isə ifadə verməmək, yəni susmaq, hüququ və özünə, yaxın qohumlarına qarşı ifadə verməmək hüququ. Bunlar fundamental hüquqlardır. Bəs müdafiəçinin iştirakı həmsə könüllüdür, yoxsa məcburi olduğu hallarda var? Xeyr, məcburi olduğu hallar var. Məsələn, əgər şəxs yetkinlik yaşına çatmayıbsa, ya da fiziki və ya psixik qüsurlarına görə özünü müdafiə edə bilmirsə, dili bilmirsə, o zaman müdafiəçinin iştirakı mütləqdir. Qanun bunu tələb edir ki, həmin şəxslər müdafiəsiz qalmasınlar. Anladım. Bəs cinayət təqibi necə başlayır ümumiyyətlə və hansı hallarda bu proses dayandırıla bilər və ya tamamilə xitam verilə bilər? Başlanması üçün, deməli, cinayət əlamətləri olmalıdır. Bunu aşkar edən təhqiqatçı, müstəntiq və ya prokuror təqibə başlayır. Dayandırılma halları da var. Məsələn, təqsirləndirilən şəxs qaçıb gizlənibsə və ya elə ağır xəstələnib ki, iştirak edə bilmir, onda icraat müvəqqəti dayandırıla bilər. Xitam verilməsi üçünsə daha ciddi əsaslar lazımdır. Məsələn, əməldə ümumiyyətlə cinayət tərkibi yoxdursa, bunlar bəraət verici əsaslar sayılır və ya elə məhkəmədə prokuror ittihamdan imtina edirsə, təqibə xitam verilir. Maraqlıdır. Məcəlləyə baxanda görürük ki, müasir texnologiyalardan da bəhs edilir. Elektron icraat, videokonferans. Bunlar necə tənzimlənir? Prosesə təsiri necədir?
Hə, bu da vacib məqamdır. Qanunvericilik çalışır ki, dövrlə ayaqlaşsın. Elektron məhkəmə sistemi var. Bu, sənədləri elektron göndərməyə, işlə onlayn tanış olmağa imkan verir. Videokonferans isə, məsələn, uzaqda yaşayan, səhhəti imkan verməyən və ya təhlükəsizlik baxımından gəlməsi mümkün olmayan şəxslərin məsafədən prosesə qoşulmasını təmin edir. Yəni prosesi daha çevik edir. Bəli, bir tərəfdən çeviklik, əlçatanlıq artır, amma təbii ki, bunun öz çətinlikləri də ola bilər. Məsələn, canlı ünsiyyətin azalması kimi. Çox kritik bir məsələyə gəldik, sübutlar. Əgər bir sübut qanun pozuntusu ilə əldə edilibsə, məsələn, qanunsuz axtarışla, onun aqibəti nə olur və zərər çəkmiş şəxslərin hüquqları necə qorunur, xüsusən də ziyanın ödənilməsi? Bu, bəlkə də ədalət mühakiməsinin ən təməl prinsiplərindən biridir. Qanun pozuntusu ilə, dediyiniz kimi, qanunsuz dinləmə, işgəncə və sair yollarla əldə edilmiş heç bir məlumat sübut kimi qəbul edilə bilməz. Qətiyyən. Bu çox ciddi bir qaydadır və hüquq mühafizə orqanlarını qanun çərçivəsində saxlamaq üçündür. Bəs zərər çəkənlər? Zərər çəkmiş şəxslərin, təbii ki, onlara dəymiş həm maddi, həm də mənəvi ziyanın ödənilməsini tələb etmək hüququ var. Hətta bəzi ağır cinayətlərdə, əgər təqsirləndirilən şəxsin ödəmə imkanı yoxdursa, dövlət hesabına kompensasiya almaq imkanı da nəzərdə tutulub. Yəni, ümumi prinsip budur ki, hüquq pozuntusu nəticəsində dəyən ziyan ödənilməlidir. Deməli, biz bugün Azərbaycan Cinayət Prosessual Məcəlləsinin bir sıra vacib nöqtələrinə toxunduq. Olduqca məlumatlandırıcı oldu, təşəkkür edirəm. Bütün bu danışdıqlarımızı ümumiləşdirsək, əsas çıxarışımız nə olmalıdır? Əsas məsələ düşünürəm ki, bu məcəllənin özünün çox mürəkkəb bir tarazlıq yaratmağa çalışmasıdır. Baxın, bir tərəfdən cinayətlər effektiv araşdırılmalı, günahkarlar cəzalandırılmalıdır. Bu, cəmiyyətin təhlükəsizliyi üçün vacibdir. Amma digər tərəfdən, və bu da ən azı o qədər vacibdir, prosesdə iştirak edən hər kəsin, xüsusən də dövlətin böyük gücü ilə üz-üzə qalan, şübhəli və təqsirləndirilən şəxslərin hüquqları qorunmalıdır. Bu tarazlıq ədalət mühakiməsinin özəyidir. Elədir. Təsəvvür edin, bir gün istər şahid kimi, istər zərər çəkmiş ya da Allah eləməsin şübhəli kimi cinayət prosesi ilə qarşılaşırsınız. Bəs bu mürəkkəb yolda sizi nə qoruyur? Hansı qaydalar var? Bax, bugün biz Azərbaycan Cinayət Prosessual Məcəlləsinin bəzi çox vacib əsas məqamlarına birlikdə baxacağıq. Bu sadəcə quru qanun yığını deyil, əslində fərdin hüquqlarının təminatıdır. İstintaqdan başlayır, məhkəmə zalına qədər gedir. Gəlin görək bu məcəllə ədaləti necə qorumağa çalışır. Bəli, tamamilə doğru. Bu məcəllə deməli bütün cinayət işlərinin, belə deyək, yol xəritəsidir. Əsas məqsədi də ikilidir. Bir tərəfdən əlbəttə cinayətlər açılmalıdır, günahkarlar cəzalanmalıdır, amma digər tərəfdən və bu çox vacibdir. Heç kim, yəni əsassız yerə təqibə, ittihama məruz qalmamalıdır. O balans çox önəmlidir. O balans. Məşmi balansı qorumaq üçün məcəllə hansı təməl prinsiplərə söykənir? Məsələn, tez-tez eşidirik, çəkişmə prinsipi. Bu nə deməkdir əslində? Çox yerində sualdır. Baxın, çəkişmə prinsipi əsas sütunlardan biridir. Bu o deməkdir ki, ittiham tərəfi, yəni prokuror və müdafiə tərəfi, vəkil və təqsirləndirilən şəxs tamamilə bərabər hüquqlara malikdir. Yəni güclər bərabər olmalıdır. Bəli. Məhkəmə isə, belə deyək, tərəfsiz bir hakim rolunu oynayır və qərarını da yalnız tərəflərin təqdim etdiyi, məhkəmədə araşdırılmış sübutlar əsasən verməlidir. Bu prinsip əslində onu təmin edir ki, məhkəmə kənardan baxan olmasın, tərəflər aktiv mübarizə aparsın və idealda həqiqət məhz bu çəkişmədən üzə çıxmalıdır. Aydındır. Həmçinin çox vacib bir məqam, qanunsuz yolla əldə edilmiş heç bir sübut, məsələn, işgəncə ilə alınan ifadə heç cür istifadə edilə bilməz. Bu qəti qadağandır. Başqa təminatlar da var. Məsələn, eyni əmələ görə 2 dəfə cəzalandırılmamaq, bilirsiniz, non bis in idem prinsipi və ya mülkiyyətin toxunulmazlığı kimi. Çox maraqlıdır. Gəlin biraz da prosesin iştirakçılarından danışaq. Şübhəli və ya təqsirləndirilən şəxs, onların vəziyyəti həmişə daha həssas olur. Hansı hüquqları var?
Məsələn, o məşhur susmaq hüququ. Praktikada nə anlama gəlir bu? Əla sualdır. Şübhəli və təqsirləndirilən şəxsin hüquqları doğrudan da çox genişdir. Susmaq hüququ o deməkdir ki, şəxs özü əleyhinə və ya yaxın qohumları əleyhinə ifadə verməyə məcbur deyil. Yəni, istintaqçı soruşanda cavab vermirəm deyə bilər. Tamamilə. Və bu, onun əleyhinə istifadə edilməməlidir. Bundan başqa, əgər dili bilmirsə, pulsuz tərcüməçi tələb edə bilər. Özü vəkil tuta bilər ya da imkanı yoxdursa, dövlət hesabına vəkil, yəni müdafiəçi təyin olunmalıdır. Və bu müdafiəçi ilə heç kim olmadan tam məxfi görüşmək hüququ var. Bu çox önəmli təminatdır. Bəli, həmçinin ona qarşı irəli sürülən ittihamın nədən ibarət olduğunu dəqiq bilməlidir, özünü müdafiə etmək üçün sübutlar təqdim edə bilər, vəsayətlər, yəni rəsmi xahişlər, tələblər verə bilər. Onu da deyim ki, şübhəli şəxs statusu daimi deyil, qanunla müəyyən edilmiş qısa müddətlərlə məhdudlaşır. Anladım. Amma təbii ki, prosesdə təkcə təqsirləndirilən yoxdur, digər tərəfdə cinayətdən əziyyət çəkmiş şəxs var, zərər çəkmiş, onların hüquqları necə qorunur? Təqdim edə bilər, təqsirləndirilən şəxsə suallar verə bilər və ən əsas hüquqlarından biri dəymiş maddi və ya mənəvi ziyanın ödənilməsi üçün mülki iddia qaldırmaqdır. Yəni, ziyanın ödənilməsini tələb edə bilər. Bəli, bəzi hallarda isə adətən daha yüngül işlərdə zərər çəkmiş, hətta xüsusi ittihamçı kimi çıxış edir. Yəni, ittihamı birbaşa özü irəli sürür. Bəs müdafiəçinin, yəni vəkilin rolu nədən ibarətdir? Hər zaman vəkil olmalıdırmı? Müdafiəçi, deməli, təqsirləndirilən şəxsin hüquqlarının əsas qoruyucusudur. Onun işi müdafiə etdiyi şəxsin ya təqsirsizliyini sübut etmək, ya da ən azından məsuliyyətini yüngülləşdirən halları ortaya çıxarmaqdır. Bəzi hallarda isə vəkilin iştirakı sadəcə hüquq yox, məcburidir. Məsələn, şəxs yetkinlik yaşına çatmayıbsa, Məcburi hallar var deməli. çox ağırdırsa, məsələn, ömürlük həbs nəzərdə tutulursa, dövlət mütləq vəkil təmin etməlidir. Müdafiəçinin də geniş səlahiyyətləri var. Sübut toplaya bilər, ekspertiza təyin olunmasını istəyə bilər, məhkəmədə çıxışlar edə bilər və s. İndi biraz da müasir dövrə gələk. Texnologiya həyatımızın hər yerindədir. Bu məcəllə texnologiyalara nə dərəcədə uyğunlaşıb? Məsələn, elektron sənədlər, onlayn iclaslar mümkündürmü? Məcəllə bu sahədə də demək olar ki, yenilənib. Elektron məhkəmə deyilən bir informasiya sistemi var. Bu, sənəd dövriyyəsini, işlərlə tanışlığı asanlaşdırır. Bundan başqa, bəli, müəyyən şərtlər daxilində, məsələn, iştirakçı uzaqdadırsa, xəstədirsə, təhlükəsizlik təmin edilməlidirsə və ya fövqəladə hallar varsa, bəzi hərəkətlər, hətta məhkəmə iclasları belə videokonferans vasitəsilə keçirilə bilər. Yəni onlayn qoşulmaq olur. Bəli, mümkündür. Amma əsas şərt odur ki, texnologiya heç kimin hüququnu məhdudlaşdırmasın. Əksinə, ədalət mühakiməsini daha əlçatan etsin. Son olaraq, bəlkə də ən həssas məqamlardan biri, tutaq ki, bütün bu proseslər keçdi və şəxs günahsız çıxdı, bəraət aldı ya da cinayət nəticəsində çox ciddi zərər çəkdi, onların hüquqları necə bərpa olunur? Kompensasiya məsələsi necədir? Çox vacib məqamdır. Əgər şəxs əsassız təqib olunubsa və sonda bəraət alıbsa, dövlətin borcudur ki, onun bütün pozulmuş hüquqlarını bərpa etsin. Yəni, əvvəlki işinə qaytarılmalı, adı təmizlənməli, şərəfi bərpa olunmalı və ona dəymiş bütün ziyan, həm maddi, həm mənəvi, tam şəkildə ödənilməlidir. Yəni, dövlət ödəyir bu ziyanı? Bəli. Bəraət almış şəxsə dəyən ziyanı dövlət ödəyir. Digər tərəfdən, cinayətdən zərər çəkmiş şəxslər üçün də, xüsusilə zorakılıq qurbanları üçün, bəzi hallarda, əgər təqsirkar şəxsin ödəməyə imkanı yoxdursa, dövlət hesabına kompensasiya almaq hüququ da nəzərdə tutulub. Beləliklə, gördüyümüz kimi bu məcəllə sadəcə cəza aləti deyil, həm də fərdin hüquqlarını, azadlıqlarını qorumağa çalışan çox qatlı, mürəkkəb, amma çox zəruri bir sistemdir. Biz bugün təbii ki, yalnız ümumi cizgilərə toxuna bildik. Bəli, əlbəttə. Və bu, bəlkə də sizi düşünməyə vadar edəcək bir sual ortaya çıxarır. Görəsən, kağız üzərində bu qədər detallı hüquqların, prosedurların olması, real həyatda hər zaman istisnasız olaraq ədalətin tam təminatı deməkdirmi?
Qanunun hərfi ilə onun real tətbiqi arasındakı o məsafə. Bax, bu məsafəni necə qısaltmaq olar əslində dərindən düşünülməli məsələ bəlkə də budur. Sonda dinləyicilərimiz üçün də bir düşüncə mövzusu. Baxın, texnologiya bu elektron məhkəmə, videokonferans kimi yeniliklər cinayət prosesinə getdikcə daha çox daxil olur. Sizcə bu, ədalət mühakiməsinin səmərəliliyi ilə şəxslərin hüquqları arasındakı o həssas tarazlığa necə təsir edir? Yəni, səmərəlilik naminə hansısa hüquqlar bəlkə də ikinci plana keçə bilərmi? Bu barədə düşünməyə dəyər.